Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Aktrisa Ülviyə Əliyeva həyat yoldaşı Manaf bəylə ayrılmalara haqda söz söhbətlərə son qoyub. Big Az xəbər verir ki, sənətçi gündən günə proqramında əməkdar artist Əkbər Əlizadənin deyirlər ki, Ülviyə həyat yoldaşı Manaf bəydən ayrılıb sözlərinə belə cavab verib. Yaradıcılığım var. 23 ildir aktrisalıq fəaliyyəti göstərirəm. Sevmirəm ailəmlə gündəmə gəlim. Sosial şəbəkədə varam, amma ailəmlə bağlı paylaşım etmirəm. Bu, mənim özəlimdir. Heç kəsə ixtiyar vermirəm ailəmi kimsə müzakirə etsin. İyunda ailə qurmağımızın 3 ili tamam olur. Xoşbəxt ailəm var. Bir-birimizi başa düşən, sözü boğazından keçən ailəyi. İstəmirəm çirkab sözlərlə çirkləndirsinlər. Paylaşmıram o demək deyil, ayrıldıq. Paylaşmaq üçün yetərincə materialım var. Özəlimdə yuvama toxunmayın. Amerikalı aktrisa, Oscar mükafatçısı Olimpia Dukakis vəfat edib. Bu barədə onun qardaşı Apollo Dukakis özünün Facebook səhifəsində xəbər verib. Aktrisa